Mədəniyyət xalqların ünsiyyət, anlaşma quruluşunda müstəsna rol oynayır. Mədəniyyət insanları dini və milli mənsubiyyətindən asılı olmayaraq bir araya gətirir, birləşdirir. İsə bizim bugünkü mürəkkəb dünyada ən vacib amillərdən biridir. Biz azərbaycanlılar öz mədəniyyətimizlə, qədim tariximizlə fəxr edirik. Eyni zamanda dünya mədəni irsinə çox böyük hörmətlə yanaşırıq. Mənim təşəbbüsümlə dünyada Azərbaycanı çox millətli, tolerant, çox konfessiyalı ölkə kimi tanımaq üçün bir çox tədbirlər keçirilmişdir. Hər bir cəmiyyətdə mərhəmət, insanpərvərlik, qayğı kimi hisslər əsas yer tutmalıdır. O cəmiyyət ki, harda ki, həm dövlət qurumları, həm vətəndaş cəmiyyəti məhz bu prinsiplar əsasında həm öz həyatını, həm öz fəaliyyətini qurur, demək olar ki, o cəmiyyət inkişaf olmuş və uğurlu cəmiyyətdir. Mənə inanan hər bir insanı əmin etmək istərdim ki, gələcək fəaliyyətimdə də mənəvi dəyərləri üstün tutacağam. Azərbaycanın müstəqilliyinin qorumasına, ölkəmizin hər tərəfli inkişafı üçün tam gücümlə çalışacağam.